Hər kəs salmıram dostlar. İndi mən bir evə baxmaya gedirəm. Ev axtardım, məsələ vaxtı tapmışam deyəsən. Və o evin görüntülərini sizə göstərəcəm. Bu yer əlillər üçündür. Əgər kimsə buradan düşə bilmirsə, bundan istifadə edir, düşür aşağı. Binaya giriş kodlandır. Görürsün, burada evlərin kodudur. Gir, yazdın. Bu düyməni bassan, ondan sonra 3 rəqəmi bassan. Qədər ki, qabağında 0-0 basın, qapı atılır, girsən içəri. Security yoxdur, amma security kameraları var. Bina 10 metr belə giriş yoxdur, yəni ki, belə girə bilməzsən binaya, əl kodu bilməzsən. Aşağıda yaşayanlar çəkə edirsən. Bura giriş binanın koridorudur. Yarısı parketdir, yarısı xalçadır. Qapıları çox böyükdür evlərin. Bilmən burdan hiss olunur, yoxsa yox. Deməli, gəlmişəm evə baxmağa. Neçə vaxt ev axtarırdıq bizim ev? 2 otaqdı, biraz balacaydı, 900 square feet-di. Amma indi tapdığımız ev bina, yəni bizə yaxındır və 1800 square feet-di. Mənim hadisə necə baş verir burada ev axtaranda? Evi tapsan onlayn saytda və onlara xəbər verirsən ki, e-mail vasitəsində mən gəlib evə baxmaq istəyirəm, onlar sənə cavab verir, vaxt təyin edirsən və gəlsən onlarla görüşsən və sənə gəlib evi görsədirlər. İndi evi görsətdi mənə mənəcər, dedim ki, video çəkmək istəyirəm. Dedim, mən sənə aşağıda gözləyəcəm. Nəsə sualın olsa, yaxınlaşarsam danışarıq. İndi mən evi çəkib görsədirəm və danışdanışıda başlayacağım nədir və hansı sənədlər lazımdır, onu mən sizə qısaca olaraq deyəcəm. Evin girişi buradır, koridordur, çox geniş evdir, 3 otaqdır bura. 3 otaq, 1 qonaq otağı, 4 otaqdır Azərbaycan sayağı düşük. Bura paltaryandır, çox böyük otaq. Bizim indiki paltaryanımız, bunun üstünə qoysam, beləncisinin balaca bir qapıdır. Yəqin, deyim, mən videosunu çəkmişəm, yoxsa yox. Buradan girirük. Sol tərəfə. Burada bir dənə spalni var. Burada şkafdır, paltarları asmağa. Ondan sonra burada bir dənə hamam tuvaletdir. 3 dənə hamam tuvaleti var bu evin. Və burada spalnidir. Və burada gördüyünüz üçün şkaf var. Bura köçü, yəqin bu mənim iş otağım olar, çünki balkona yaxındır bu. Okey, buradan çıxırıq balkona. Balkon da genişdir, balaca balkon deyil. Buradan görüntü, dağlardır. Görüntü də pistir əslində. Belə də, yəni. Mənim o downtown-da yaşadığım binanın görüntüsünə çatmaz, amma yaxşıdır yenə də. Yuxarıda bizdən yuxarı heç kim yoxdur, çünki 3 mərtəbə binadır. Bina yaxşıdır, çünki günəş evin içində tam düşmür və o yaxşıdır. Bura çox isti olur, birbaşa evin içində düşəndə evlər çox isti olur. Ondan sonra sol tərəflə başlayaq. Bura kuxunadır. Kuxuna görürsünüz, genişdir. Kuxunada nə verilir? Bu qazla, qazdır yəqin, hə, qazla işləyir, tuxovqadır, mikrovalnovqadır, xaldengdir burada. Xaldengdir, yaxşı geniş təzə xaldeng qoşuyur. Bina özün 20 ilin binasıdır, yəni 20 il bundan qabaq tikilib. Qiymətinə baxdım, 1 milyon satılıb 2012-ci ildə binanın özü. Burada paltaryandı, paltaryan nə idi? Buradakı qabiyandı. Və keçirik buradan qonaq otağa. Göz kamin də var burada, nə yaxşı. Televizyon yeri buradır, yəqin ki. Xoşum gəlir. 1, 2, 3 dənə pəncərəsi var. Pəncərələr hamısı açılır və hamısında siqnalizasiya var. O görürsünüz burada. Siqnalizasiya var. Evi vurdun, çıxdın. Kimsə açsa eləsə, siqnalizasiya avtomatik işləyəcək. Bu da qəşəndir. O görürsünüz, buranı da belə düzəldə bilər ki, yəni nəsə yıxılmaq falan söhbəti olmasın. Buradan da balkona çıxışdır təzdən. Buranı açmam, mənə belə görsədirəm. Bir qapı da buradan balkona çıxır.
Gedirik bu tərəfə. Bura çox qəşəngdir aslında. Mən xoşum gəldi. Niyə? Uşaqlar rahat oynaya biləcəklər burada. Burada istilik sistemidir. Su sistemi buradan keçir. Ondan sonra obşu kondisioneri buradan idarə edirsən. Və bir dənə də burada spalnidir. Burada da bir dənə hamam tuvaletdir burada. Çox böyük deyil ama yaxşıdır. Burada şkaf var. Burada spalnidir. Burada şkafdır. Buradan görüntü var. Burada hara baxır? Parkinga baxır binaların içində. Okey. Keçirik obrisi axırıncı otağa. Bu master bedroom deyirlər. Və ən böyük spalnidir. Buradan da bir dənə balkon var. Kapını açın, buradan çıxın buradan. Düzdür, balacadır ama var. Yani ki, heç yoxdan ki, yaxşıdır. Balacadır, anca var. Okey, bu da böyle. Bu da bir yatak otağıdır. Bura closetdir, yani gardırobundur burada. Bunlar nədirlər, bilmədim ancaq. Ha, tok yeridir bu, okey. Ha, ışıq, yandırıp söndürmək. Okey, başa düşdü. Burada klozetdir, burada hamam tuvaletdir burada. Görürsünüz ki, burada bir dənə böyle ayaq üstü var, bir dənə də böyle hamam var. Yani qəşəng genişdir. Yani nə deyim, xoşuma gəldi. Bunlar karpetdir. Karpet olmağı yaxşıdır. Çünki uşaqlar qaçıb eləyəndə aşağıya səs az gedir. Səsi boğur bunlar çox. Bizdə öbürsündə belə bir şey yoxdur. Parketdir. Əslində parket bir tərəfdən yaxşıdır, bir tərəfdən pisdir. Çünki bu evi biraz təmizləmək problemi olacaq. Çünki hər dəfə gərək tostları anlayasan bütün evi. Okey. Işıqları söndürüm. Ev budur. İndi görək xanım nə deyəcək bu evə. Hər ki xoşuma gəldi. Çox böyüdür əslində. Genişdir, çox genişdir. Amma indi görək. Deməli, burada evi götürəndə nə sənədlər lazım olur? Mən biraz ona demək istəyirəm. Deməli, bank hesabını görsədməlisən 3 aylıq və bu evin 1 aylıq depozitini istəyir. Bunun aylıq qiyməti 2900 dollardır və maksimumdakı 5% qaldıra bilər onun ərzində. 5-4% yadından çıxır dəqiq. İndi bu məndən nə istəyəcək? Məndən harada işləyirsən, nədir, onları soruşacaq, aylıq gəlirin nə qədədir, ona soruşacaq və axırda deyəcək, ya tax return ver, ya da ki bank akkauntu görsət. İndi mən bununla görəm danışım. Görəm, bəlkə qiyməti sala bildim aşağı. Qiyməti bir sala bilsin, yaxşı olar, çünki koronavirus vaxtıdır. Yəni, indi bu saat nə köçəm var, nəyə vaxtlarım var, hamı köçür əksinə. Bizim binada, məsələn, 10 dənə boş yer var. Əksinə baxanda heç tapmaq olmurdu. Çünki bina bu ərazidə çox azdır, yaxşı bina. Görək necə olacaq. Bu da ki, sənəd sürətlər. Bəzi yerlər 2 aylıq depozit istəyir. Məsələn, həyət evi götürsük, o da yəni ki, 2 ay istəyə bilər, ya 1 ay istəyə bilər. Baxır da indi çoxları 2 ay istəyir, bu binadır deyənə, bu 1 ay istəyir, yaxşıdır əslində. Danışırdan da asılı olub üçün danışa, sən nəsə bir aruzda bir anlaşa söz nə isə. Amma çox vaxtı depozit olunur. Mən köhnə binada 800 depozit vermişdim, 850. İndi o depoziti qalırıb 2000 dollardır. Mən öncə aradasa bir ildən çoxdur, bir il yarımdan çoxdur, mən o binada yaşayıram. Belə dostlar, yəqin video faydalı oldu. Özünüzə yaxşı baxın, sizlə mənim Real Smilov. Bu binayı da köçsü, yəqin növbəti videolarda bunu görəcəksiniz. Olur ki, kanala abunə olun. Kimisə sualı varsa ya da fikrin bildirmək istəyirsə ev haqqında, komentlərdə bildirə bilər. Hələlik.